Yadınızda varsa, bəhsimiz bundan ibarət idi ki, İmam Hüseyn ağa ki, qiyam elədi, hərəkət elədi Mədinədən Məkkəyə tərəf və Məkkədən Kufiyə və İmam Hüseyn ağanın özünün buyurduğu cümlələrə əsasən buyurduq ki, İmam Hüseyni bu yola vadar eləyən, bu məqsədə, bu hədəfə doğru hərəkət etdirən qüvvə İmam Hüseyn ağanın dinə olan qeyrəti idi. Çün İmam Hüseyn ağanın qeyrəti buna yol vermədi ki, dinin rəhbərləri ləyaqəti olmayan insanlar gəlib dinə rəhbərli eləsinlər və Peyğəmbərin insanları düz yola hidayət etdikdən sonra və insanlar cəhalət zülmündən qurtuluşdan sonra təzədən cəhalət zülmətinə qərq olmasınlar deyə İmam Hüseyn ağa bu yolu seçdi və bu hədəfi seçdi və hərəkət elədi Kufiyə tərəf. Salava zikr eləyə Peyğəmbər var Peyğəmbərə. Buyurduq ki, İmam Hüseyn ağada olan bu sifəti ki, qeyrət sifəti və qeyrəti tərif deyiləmişdik sizlərə. Dedik, qeyrət, fərdi qeyrət var, ümumi qeyrət var, dinə olan qeyrət var, şəxsə olan qeyrət var. İmam Hüseyn ağa hərəkəti dinə olan qeyrətin göstərdi və qeyrətin tərifində dedik ki, o şey ki, insan çalışa, vuruşa, onu qorumaqlıq insana şərən və əqlən lazım olan bir məsələni qorumaqlığına, insan canın verməyə, onun qabağına çıxmağa, onu hər cəhətdən saxlamağa qeyrət deyirlər. Və hər kəsdə bu məsələ vardısa, görürsən, insan dininə qeyrət xərc eləyir və dinin qoruyur. İmam Hüseyn ağanın da hədəf və məqsədi bu idi. Hədislərimizdə gəlib ki, qeyrət Allah tərəfindən insana verilən bir dənə gözəl bir nemətdir və qeyrətin özü rivayətlərdə müxtəlif insanın dünya və axirətinə lazım olan məsələlərə böyük bir dənə nişanədir. Hədisdə Peyğəmbərimiz buyurur ki, İnnəl qeyrətə minəl iman. Qeyrət imanın nişanələrindəndir. Yəni, imanın bir neçə dənə nişanəsi var, Peyğəmbər buyurur, o nişanələrdən də biri qeyrətli olmaqdır. Qeyrətli olmaq imanın əlamətlərindəndir. İmanın büruzə, zahirdə, sabit aləmdə, həqiqi aləmdə özün büruzə verən bir varlıqdır ki, onun da adı qeyrət. Və İmam Hüseyn ağanın da o imanının üstün olmaqlığı və imanının daha zamanında hamudan üstün olmaqlığı nişanə elədi, göstərdi və imam da buna qeyrət xərclədi. O zamanda biz bəzən eşitmişik, küfəlilər də qeyrətliydilər, qeyrətə gəldilər, məktub yazdılar İmam Hüseyn ağaya. Düzdür. Amma tarixin bu tərəfin, o biri səhifəsini sizə hələ danışmamışıq. Yəni, hey küfəllərin məktubundan danışmışıq. Amma bəsrəllərin də, məkkəllərin də, mədinələrin də, mədinədə yaşayanların da və başqa-başqa məntəqələrdə yaşayan icma müsəlmanların icması da bu qərara gəldilər ki, İmam Hüseyn ağa üçün məktub yazsınlar. Yəni, bunların da dinə olan qeyrəti cuşa gəlmişdi.
Və nəinki küfəllər 18 min məktub yazdı, bəlkə bəsrəlilər də neçə min dalbadal məktub yazdılar. Məkkənin, Mədinənin özündə İmam Hüseyn ağanın yanına gəlib bu məsələni mətrəh elədilər, məşvərət elədilər. Kəbə evində İmam Hüseyn ağa ziyarət eləyəndə imanlı və qeyrətli kişilər gəldilər İmam Hüseyn ağanın hədəfi və məqsədindən agah olduqları üçün İmam Hüseyn ağanın ətrafına toplaşdılar. Və dedilər ki, ağa, sənin bu səfərin, bu din iki bir dənə vəzifədir və hər kəsin boynunda təklif var, ağa, bizim də boynumuzda təklif var. Səndə daha da çoxdur, üstündür, biz də o cür. Çün İmam Hüseyn ağa o qeyrətli Heydər Kərrarın övladıdır ki, həmişə özündən qeyrət xərcləmişdir. Və imanının, qeyrətinin şiddətindən idi. Küfədə bir dənə ac, bir dənə kimsəsiz, bir dənə yetim ailəyə, bir dənə ərsiz bir qadına kiminsə ixtiyarı yox idi bir dənə söz deyə. Heç kəsin ixtiyarı yox idi. Və o qədər rahat və aramlıq var idi, tüm bilirdilər Əli əleyhissalam o qədər qeyrətlidir ki, qeyrətindən adamı iki bölər. Birdən bu başsız qadındır, buna bir söz deyərlər. Birdən bu yetim uşaqdır, yetimə acıqlanarlar. Kimsə əlinin yanında yetimə acıqlana bilməzdi. Kimsə başsız qadına bir dənə söz deyə bilməzdi. Həzrət Əli əleyhissalam can verəndə yetimlər bilirsiniz, süd gətirmişdilər. Onlardan da biri yenə süd əlində çıxdı İmam Həsən ağanın qabağına. Dedi, ağa, biz istəmirik, nə bu da Əli gedə, ha? Çün Əli getsə qorxuruq yetimlərə gələn ayə aradan gedər. Əgər Əli getsə çün Əlini biz görəndə, bizi küçədə görsəydi, Əli bizi səsləyərdi. Bizlə qapışardı, oynayardı, biz yorulardıq, amma ağa yorulmazdı. Dinə olan təəssübkeşliyi, qeyrəti özün zahirdə büruzə vermişdi. Xilafət küfədə yaduzda varsa, mən bir dəfə nəql elədim. İç xütbəsində ki, bir neçə dənə nöqtə işarə elədi, gör bu adamın qeyrətinə, imanının üstünlüyünə bax, onlardan da biri bu cümlə idi. Dedi, and ola Allaha, onlar iki beytülmaldan xanımlarının mehriyələrin veriblər, mən bugünkü xilafətə gəlmişəm, and ola Kəbənin sahibinə o mehriyələri beytülmala qaytartdıracam. O beytülmalla iki xanımlarına mehriyə veriblər, kəniz alıblar, hətta xanımlarının mehriyəsi belə olsa, onları mən dala qaytaracam. Dini qeyrət budur. İmam Hüseyn ağa da bu kişinin övladıdır. Onun İmam Hüseynin qardaşı Əbəlfəz, dayı qeyrətdən danışdıq, bir gün Əbəlfəzdən danışarıq. Dayı elə qeyrətin özü Əbəlfəz idi. Kəbə evinin ətrafında İmam Hüseyn ağa təvaf elədiyi zaman orada bir qısa xütbə eləyir, qısa xütbə elədiyi zaman Yezidin tərəfdarları istəyirlər İmam Hüseyn ağanı mühasiriyə alırlar. Bu zaman qeyrətli Əbəlfəz Kəbə evinin üstünə bir Bilal çıxıb yaduzda qalsın. Bir də Əbəlfəz çıxıb. Əbəlfəz dırmaşdı Kəbə evinin üstünə, oradan bir dənə rəcəz oxudu. Dedi, ey cəmaət, andola bu Kəbənin sahibinə. O vaxta qədər atam Əli ibn Əbi Talib sağ idi. Heç kəsin cürəti yox idi Peyğəmbərə bir söz deyə. O zaman iki Peyğəmbərə söz deyə bilsəydilər,
gərək əlinin üstündən aşardılar deyərdilər. Nə qədər mən Əbbas sağam, siz İmam Hüseyin ağaya söz deyə bilmərsiniz. O vaxt deyə bilərsiniz ki, birinci gərək qılıncılar uz məni öldürə, sonra Hüseynə söz deyəsiniz. Peyğəmbər buyurur, qeyrət imanın nişanəsidir. Qeyrəti vardısa deməli imanı vardı. İmam Hüseyin ağa da bu cür idi. Peyğəmbər buyurur ki, innəl qeyrətə minəl iman. Başqa bir hədisdə Peyğəmbər buyurur, hədisləri tez-tez oxuyuram, vaxtınızı çox almayam. Gedək Kərbəlaya. Kaunə əbi İbrahimə qeyrən və ənə əziyərə min. Ey cəmad, mənim atam İbrahim qeyrətli idi, mənim qeyrətim ondan da üstündür. Peyğəmbərin qeyrəti üstün idi, gedirdi küfrün qarşısında əyləşirdi, Kəbə evinin ətrafında daşın üstündə əyləşirdi, cəmata bir cümlə deyirdi, nə deyirdi? Qulu la ilahə illəllah tuflin. Bu cümləsinə görə peyğəmbərə neynirdilər? Təzə dünyaya bala gətirmiş dəvənin içalatın peyğəmbərin başına tükürdülər. Vəziyyəti elə bir yerə gətirmişdilər, Kəbə evin təvaf eləyənin qulağına pambıq taxırdılar, gözünü də bağlatdırırdılar. Peyğəmbərə olmayan zülmü verirdilər. Amma Peyğəmbərin dinə olan qeyrəti buydu ki, Peyğəmbər dediyindən dönmədi. O yerə gəldilər, Peyğəmbəri öldürsünlər ki, bilirsiniz. Peyğəmbər buyurur, mən də qeyrətliyəm. Sonra Peyğəmbər bir dənə də hədis buyurur ki, İnni ləğəyyurullah əzzə və cəllə əğyərə minni. Allah da qeyrətlidir və mənim qeyrətimdən də çox Allahın qeyrəti var. İnnəllaha əzzə və cəllə yuhibbu ibadihil qeyur. Çün Allahın qeyrəti çoxdur, qeyrətlidir, Allah qeyrətlidir, bəndələri çox sevir. Bəzən hədistə var, hədistə gəlib, çox insan ehtiyatlı olmalıdır. Allah qəyurdur, adamı belə vurar, adam nə bu dünyada düzələr, nə ahirətdə düzələr. Bəzi tarixdə insanlar var, bizim zamanımızda da insanlar var. Allah onları elə vurub, elə Allahın vurmağı budur ki, insan Allahın rəhmətindən uzaq düşər. Allahın rəhmətindən uzaq düşmək, ölmək ondan yaxşıdır. Allahın rəhmətindən qalmaq, gəzmək, əyək üstə gəzmək, ölü kimi gəzməklik ondan daha yaxşıdır. Allah adamı haçan vurar. Allah adamı o vaxt vurar. Allah qəyurdu, qeyrətlidir, vurardı kimi. O zaman ki, Allahın dininə büdətlər gətirirlər və Allahın dininə xətər var, dininə xətər gətirirlər, bir adam çıxa o dindən müdafiə eləməyə, dinə görə canından, malından keçməyə, Allah qəyurdu adamı vurar, adam ayılmaz. Bugün əgər dinə maddi ehtiyacı varsa, mali gücün çatırsa, mali kömək. Əgər mal imkanın yoxdursa, vücuduyla istəyərsən, dinə xidmət eləyəsən, onu elə əsirgəmə. Əgər bugün bir yerdə toplaşmaq vardırsa dinə görə, gücün çatırsa, ged orada toplan, orada o cərgədə ol. Çün bugünkü cərgələr eynən Kərbəlada dayanan cərgələrə bənzəyir. Bugün sən harda din, əhl-beyt, sevənlər və
onların ehtiyacı varsa, o səhvdə dayanmısansa, xoş sənin halua. İmam Səccad ağa deyir, Yezidin cərgəsində dayana, hətta bir şey eləməyə, dalda dayana, amma çün sayı çox göstərə, qiyamətdə ilə o cərgədə də məşhur olacaq. Bugün əslən məhərrəm məclis, bu məclisdə olmaq fərqi yoxdur dünyanın harasında olsun. İmam Hüseynin məclisinə gedmək, bugün dünyada hansı zamanda yaşayırsan yaşa, özü hansı səhvdə və cərgədə olmaqlığı nişan verməkdir. Hətta nəyisə bacarmasın belə, mali imkanın olmasa belə, vücudun əgər lazımdırsa gedəsən ora gedəsən, çünki bugün talelər, İmam Hüseynin məclisi cərgələr və səhvlər və insanın talehin həll edir. İbrahim Peyğəmbəri atıblar, ota yandırırlar. Allahın yaratdığı quşlardan biri, bəziləri güvərçin gətirib rivayətdə, bəziləri sərçədir. Dimdiyində su gətirir. Sərçiyə ya güvərçinə fərq eləməz, sual verirlər. Sən neynəmək istəyirsən? İbrahim üçün qalanan od bilirsiniz nə boyda od idi? Elə bir dənə od ucaq yaradmışdılar ki, mancalaqla İbrahimi atmışdılar onun içinə. Dedilər, ay sərçə, sənin dimdüyündə gətirdiyin bu su, bu boyda ota neyin yər? Dedi, düzdür, mənim dimdiyimdə gətirdiyim su heç nədir. Bunu mən 100% bilirəm. Amma istəyirəm bugün kimin tərəfində olmaqlığımı nişan verəm. İbrahim tərəfdəyəm. Ya Nəmrud tərəfdə onu göstərməyə gəlmişəm. Qoca qarı dayanıb Yusif peyğəmbəri satırlar bazarda, əlinə bir toyuq alıb durub cərgədə. O məmurlardan biri deyir, nənə sənə qurban olum, sən burada nəyə dayanmışsan? Deyir, mən də Yusifin alanların cərgəsində dayanmışam. Nənə, axı bu toyuqla Yusifi verməzlər. Bu toyuqa Yusif verməzlər. Dedi, bala, sənə qurban oldum. Mən də o cərgədə dayanmışam ki, hamı Yusifi almaq istəyir. Qiyamətdə birdən məndən soruşsalar, mən də deyəm ki, Allah, mən də gəlmişdim, Peyğəmbəri alam. Amma düzdür mənim gücüm çatmır, amma özümü onlara oxşatdım. Sən demə, sənin bir manatın var, mən bir manatla o qutuya atacam, bu Hüseyniyə verəcəm, bununla nə olacaq? Yox, sən o bir manatla o yemək verməyi ilə, burada olmağı ilə, Hüseynin cərgəsində olmağı göstərirsən. Vallah budur. Vallah budur. Sən əgər o cərgədən qalsın, dinin ehtiyacı ola ola bacardığı eləməsən, Allah qeyrətli adamı vurar. İmam Hüseyin ağa buna görə gəldi qiyamət. İmam Hüseyin ağa bilirdi ki, din xətərdədir, qardaşımız da gözəl işarələr elədi. Və necə ki, İmam Hüseyin özü buyurdu ki, mənim qiyam hərəkət eləməyimin səbəbi budur ki, ümmət Peyğəmbərin ümməti yolun azıb, onları islah edəyəm. Nə cür ümmət, nə cür azıb? O zaman məgər din yox idi, dindar yox idi, Sözümü bitirirəm, ha, da çox, çün vaxtımız azdı, sözlərim qaldı. Dindar yox idi, niyə yox idi? Hamı İmam Hüseyin ağanın yanına gəlirdi, hamı deyirdi, biz varıq, namaz qılanlar var idi, elə Əlinin zamanında olanlar da qalmışdılar hələ. O möminlər ki, Əlinin ətrafında idilər, elə onlar da sağ idilər, məgər onlar dini qorumaq istəmirdilər, istəyirdilər. Məgər Məkkədə olanlar bilmirdilər Hüseyin kimdir? Bilirdilər Hüseyin kimdir? Məgər onlar bilmirdi İmam Hüseyin hara gedir, niyə gedir? İmam Hüseyin ağa bir dənə məktub göndərir onlara, cavab verir. Bəsrəllərə də, küfəllərə də. Deyir, siz məni çağırdınız, siz dediniz ki, imama ehtiyacımız var. O imam ki, kitaba,
kitabla hökm eləyə, bizi gəl hidayət elə, dedüz bağlarımız, ağaclarımız gül açıb, biz hamımız barlaşmışıq, yetişmişük, gəl səni gözləyirik. Hamısı istəyirdilər, amma cürətləri yox idi. O cürət, o ki, o biruzə verə imanı zahirə neçə nəfər idilər? Kufədə 7 kişi var idi. O 7 kişinin başına hamı yığışmışdı, minlərlə insanlar. Səbəblər çoxdur. O 7 kişini birinci tutdular, saldılar zindana. O cəmat ki, ağlayırdı, yalvarırdı, Hüseyni istəyirdi, qurbanlar kəsirdi, nəzirlər eləmişdi. Onlar hamısı elə ki, ya dünya malı ilə aldatdılar onları, ya qorxdular. Nə edilər insanlar? Zamanəmizə diqqət eləsiz, elə zaman da bu cürdür. Dəstələr bölündülər. Kim hansı dəstənin yanına getsin? Hüseynin yanına getsə nə olacaq? Hüseynin yanında olsa xətər var. Ölüm var, ölmək var, əsir olmaq var. Yezidin yanına getsə, Peyğəmbərin üzünə qiyamətdə baxa bilməyəcək. Neyniyək? Çəkilək dala, çəkilək dağlara, çəkilək kənarlaşaq. Gedək ibadətimizi eləyək. Namazımızı qılaq, ticarətimizi eləyək. Allahla rabitəmizi bərqərar eləyək. İmam yoxdursa, rabitə yoxdur. İmam yoxdursa, əlaqə yoxdur. İmam yoxdursa, namaz yoxdur. İmam yoxdursa, Kəbə yoxdur. Əslən, o vaxt əlaqə var, o vaxt namaz namazdır, o vaxt oruc orucdur. Dodaqlar çart verib suzduqdan, oruc tutmaqdan. İmam Sadiq əleyhissalam buyurur, əlinin ətrafına möminlər yığışıb, zahirləri mömindir. Dodaqlar çart verib, dillər çart verib istidən. Dizlər alınlar, pinə bağlayıb səcdədən. Əlini qoydular, qaçdılar. Əlini qoydular, qaçdılar. Niyə? İnsan həmişə bir dənə varlıqdır, yüngül bir şey axtarır. Özünə rahatlıq axtarır insan. Bura getsəm, bura rahatdır, elə qoy bura gedim. Filan kəsin yanında olsam, ora rahatdır. Dəymirlər xətəri də yoxdur. Hə? Belə yüydə? Harada rahatçılığı var, orada yox. İnsan ümumiyyətlə belədir, ha? Amma sən bu rahatlığın üstünə ayğı qoyasan, nəfsün başın kəsəsən, Əbəlfəz kimi o qılıncu qeyrətünə itiliyəsən, çıxasan meydana. Onlar da istəyirdilər İmam Hüseyin ağanın yanına gəlsinlər. İmam yoxdursa, bunların heç biri yoxdur. İmam da benava istəmir bu namazlar, bu oruclar, bu ibadətlər hədər gedə. İmam istəyir ki, gələ imamlıq eləyə ki, insanlar düz yola gələ. İmam istəyir ki, səhər o hədisi ki, qiyamətdə zalimdən, yox məzlumdan soruşulacaq, məzlum şikayət eləyəndə zalimdən, Allah deyəcək ki, yaxşı o zalim zülm elədi və sən niyə məzlumluğu qəbul elədin? Niyə rahatçılıq axtardın? Bu söz valla ilə mənə də aiddir, Allah şahiddir. Mən özümü çəkmirəm qırağa. Onlar da necə Əlinin zamanında rahatçılıq çəkdi, bir dəstə mömin özün zahid elədi, bir dəstə belə, bir dəstə elə, Hüseynin zamanında da belə elədilər. Hüseynin zamanında da bu cür elədilər. Əlinin ətrafında olan, elə bilirsiniz, Zülcövşənin oğlu Şömür İbni Zülcövşən, Allah lənət eləsin. Bilirsiniz kim idi? Əli İbn Əbi Talibin səhabəsi idi. Bilirsiniz niyə ona Şümr ibn-i zil cövşən deyirlər? Zil sahib cövşən, yəni iki dənə zireh sahibi. Dədəsi döyüşdə iki dənə zireh geyinərdi, üst-üstə döyüşərdi. Bunlara tarixdə düzdür Əlinin yanı deyirlər, amma bunlara Osman şiəsi də deyiblər. Tarixdə belə gəlir. Onlardan da biri Züheyr ibn-i Qin Məkkədə ziyarətdə idi, sözüm bitdi. Qalsın qalanı soruyam. Ziyarətdə idi Məkkədə,
eşitdi ki, İmam Hüseyin ağa gəlib Kəbə, Məkkə ziyarətinə və bilir İmam Hüseyin ara gedəcək. Dedi, tez yığışın amandı, Hüseyinə rast gəlmək, buradan çıxaq. Tez ibadətlərini elədilər, üz qoydular. Bu da Kufiyə gedir. Züheyr ibn Qin Peyğəmbər səhabəsidir, o da Osman şiəsidir. Osmanı ki öldürdülər, bilirsiniz, və Əlinin üstünə attılar. O da inanmışdı ki, Güəlin. Amma sonradan buna məlum olmuşdu ki, yox, bu Əlinin işidir, bu kimlərin işidir, məlumdur. Amma küsmüşdü, qalmışdı bir tərəfdə. Bəzi adamlar var, görürsən, Məciddən, Hüseyniyədən filandan küsür, küsür qalır bir tərəfdə. Ya Molladan küsür, ya Ruhanidən küsür, ya Mömin qardaşından küsür, bir tərəf qalır. Bu da küsmüşdü, çəkilmişdi, oturmuşdu kənarda, öz ticarətini eləyirdi. Elə ki, gəldi bir dənə xeymə ki, qurmuşdu, özü qurdu. Elə ki, görürdü İmam Hüseyin ağa buna yaxınlaşır, məsələn, neçə kilometrdən sonra İmam Hüseyin ağa yaxınlaşacaq. Nə inirdi? Başlayırdı, xeyməsini sökürdü, yığırdı, gedirdi. Ki, İmam Hüseyin ağaya rast gəlməsin. Amma İmam Hüseyin ağa günün gündüzündə əlində çırağla düşüb o kişilərin dalıcı. İmam Hüseyin ağanın bir bəhsi var, üzr istəyirəmək, haşiyə çıxıram. Heyfdir bu sözlər adamın için yandırır. İmam Hüseyin ağa neçə cür məktub yazıb. Hey, adam elə deyir, danışacam, qismət olmur, nəsib olmur, adam bunları danışa. Bəzilərinə İmam Hüseyin məktubu elçi ilə göndərib. Bəzisinə Əbbas ilə göndərib, bəzisinə obri qardaşı ilə göndərib, bəzisinə adam yollayıb, bəzisinə özü gedib İmam Hüseyin ağa. Çün istəməyib o kişiləri ki, əvvəlləri yaxşı olub, o yaxşı kişilərdir. İnsan belədir, o yaxşı kişilər ki var, ha? İçimizdə, kəndimizdə, elimizdə o kişiləri gərək unutmayaq. Onların əlindən yapışaq, çəkək yanımıza. Sovet hökumətinin zamanında o kişiləri aradan apardılar. O kişilərin bir dənə sözü ilə qan bağlanırdı. Bir dənə söz deyirdi, kimin dostu nə idi? Bir cavanın dostu nə idi? İndi cavana söz demək olmur, atasının üzünə qayıdır. O cür kişilər olmalıdır bizim cəmiyyətimizdə. Şükür Allah bizim içimizdə də var. Həm də olsun Allah. Allah o cür kişilərə görə bərəkət verər. Hə, indi bu Züheyr nə inir? İmam Hüseyindən qaçır. İmam Hüseyindən qaçır. Ha İmam Hüseyin izlədi, bəkə özü gələ. Ha izlədi, bəkə özü gələ. Ha izlədi, bəkə özü gələ. Ha izlədi, gördü, yox, gəlmir. O ki, bəzi adamlara İmam Hüseyin ağa məktub yox, adam göndərib, onlardan da biri Züheyr ibn Qin. Adam göndərdi. Bir nəfər elə oturmuşdular, yaddan çıxmışdı, yorğun idilər, birdən bir də gördülər ki, bir dənə atdı gəldi. Salam mələküm, yemək yedikləri yerdə, Züheyrin ağzında yemək qaldı. Xanımı nəql edir. Deyir elə, Züheyrin ağzında yemək qaldı belə, girdi içəri, bildi İmam Hüseyin ağanın elçisidir, Bəni Haşimin cavanlarından biri girdi. Dedi, salam, Hüseynin salamını gətirmişəm, Züheyr. Züheyr dinmədi. Dedi, ağa səni öz xeyməsində gözləyir. Yenə dinmədi. Bu gələn qasid, yəni söz aparan, məktub aparanı qasid deyərlər tarixdə. Deyir, bu qaldı, dayandı, birdən xanımı durdu ayağa. Dedi, ey Züheyr, Peyğəmbər balası sənin yanına adam göndərib. Sən oturub burada yemək yeyirsən. Əgər gedmirsənsə, Hüseynlə olmaq istəmirsənsə, bir kəlmə get denən kim mən sənlə olmaq istəmirəm. Peyğəmbər balasının sənə işi düşür. Xoş sənin alova, Peyğəmbər balası səni öz yanına dəvət edir. Züheyr mindi atın, nagül, nagül. İstəmir gedi, amma xanımının o sözləri təzəkkür verdi buna. Bəzi xanımların Kərbəla tarixində böyük rolu var. Böyük rolu var. Onlardan da biri Babu xanımdır. İnşallah deyərik o xanımdan da sizə. Züheyr gəldi, İmam Hüseyin ağa xeymədəkiləri boşaltdı çölə, dedi, çıxın çölə, qoy Züheyr gəlsin, tək qalsın mənlə. Züheyr girdi, bir neçə dəqiqə çəkmədi,
tarixdə var. Bir neçə dəqiqə çəkmədi. Züheyr çölə çıxanda Züheyrin yanında gələnlər Züheyri tanımadılar. Allahu Ekber. Tarixçilər belə nəql edir. Fəmau ləbisə əncaə Müstəbşirə qəd əşrəqə vəcuhu. Allahu Ekber. Elə ki, Züheyr İmam Hüseyin ağanın yanında bir neçə dəqiqə dayanmadı, ya, dayanmadı, bir neçə dəqiqə. Çölə çıxanda hamı gördü, Allahu Ekber, Züheyrin üzündə bir dənə təbəssüm var, bir dənə də nur neynib, yayılıb hər tərəfə. Allahu Ekber, elə bil sanki cavanlaşıb Züheyr. Gəldi xeymiyə, xanımı baxdı Züheyrə, tanımadılar. Gördülər Allahu Ekber, Züheyr neynir? Mal, dövlət, karvan, dəvələr, üstü dolu ticarət, filan, bəs məkan, varı dövləti sevinir. Allahu Ekber, necə uşaq kimi sevinir? Xanımı deyir ki, gördüm Züheyr, körpə balalar kimi, ucavan uşaqlar kimi elə oynamaq istəyir. Dedim Züheyr, Peyğəmbər balası sənə nə verdi? Sənə nə dedi? Sənə nə dedi bu cürünə belə oldun, həvəsləndin sən? Dedi, mən elə burada da sənin tələqu verəcəm. Sən da gedəsən, burada bu kənizdir, bu xidmətçidir, bu quldur, bu nökərdir, bu var dövlətdir, mənə lazımdır. İmam Hüseynin mərasimi, məclisi vallah ölü dirildəndir. Ölünü gör necə dirildir, ha? Hər nədən küsüb çəkilib kənarda oturub. Bu adamı gör necə ruhiyyə gətirdi, necə diriltdi. Bu məclislər bizi də dirildir. Xəbərimiz var. Hər nəyi ondan xanımı da dedi ki, Züheyr, madəm elə elədirsə, mənə də icazı ver, mən də qoy Zeynəbin ətrafından getməyim bir kənara. Qoy mən də qalım, tüm Peyğəmbərə qiyamət günü Fatiməyə cavab verə bilmərəm. Fatimə deyər ki, mənim balalarım orada qaldılar, susuz, sən amma öz gözəl sərin xeymündə. Gedən Kərbəlaya. Kərbəla, süfrəyi rəngin kon, mehman amədi. Bəh, bəh, şair bir cümləsini, iki cümləsini oxuyayım sizə. Kərbəla, süfrəyi rəngin kon, mehman amədi, mehman əz Şami viran amədi. Xanım Zeynəb iki yerdə çox aciz olub. Mümkündür bir neçə dənə yerdə, mən ki, bugün xanımı barəsində məqtəli vərəqləyirdim, gördüm iki yerdə aciz olub xanım. Biri bilirsiniz orada, biri Ümmü Qulsum nəql edir, deyir o zaman ki, gəldik Şamdan qayıdıb Mədiniyə gedəndə ki, Kərbəladan gəlirik, gəldik İmam Hüseyn ağanın qəbrinə, 7 qədəm qalmış xanım Zeynəb əyaqları əsdi və titrədi yıxıldı yerə. Yapışdıq Zeynəbin qolundan qaldırdıq. Nə qədər elədik, xanım Zeynəbin əyaqları getmədi. Xanım Ümmü Qulsum deyir, and ola Allaha, Zeynəb sürünə-sürünə gəldi İmam Hüseynin qəbrinə. Hamı qəbrə üzün qoyar, amma xanım Zeynəb sinəsin qoydu qəbrə. Dedi Hüseyn, məni tanıdın Hüseyn. Hüseyn, qoğdaldan keçəndə gedəndə ki, gördüm qoğdaldasan, Hüseyin, vallah nənəm andola, nənəm Zəhra Hüseyin, mən səni qodalda tanımadım. İndi bacın Zeynəb gəlib, səni and verirəm nənəm Zəhraya, nənəm Zəhraya, gözü aç, gör Zeynəbi tanıyarsa, tanımarsa. Axı, mən söz vermişəm ki, hər nə desəm, gələcəm Rüqəyyə, qardaşım da hazır olsun. Elə mən sözümü bitirən kimi qardaşım başlasın, inşallah ruzasın. Elə ki, hamını yığdılar karvanın belinə,
İndi Kufiyə gəlirlər. Kufiyə gətirlər. Bilirsiniz, birinci Kufiyə gəldilər. Amma o Kufənin o küçə ilə ki gəlirlər, karvanı gətirirlər. Allahu Əkbər, Kufəlilər daş qalmır, vırırlar. Kül qalmır, tökürlər. Qarğış nalə qalmır, deyirlər. Xanım Zeynəb bu zaman gördü ki, bu Kufəlilər ki, daş atırlar, ondan toz atırlar, kül səfirlər. Birdən üzün tutdu Kufəlilərə, dedi, ey Kufəlilər, olmaya siz məni tanımadınız, mən Əlinin Heydəri Kərrarın qızıyam. Yenə baxmadılar, daşladılar. Xanım Zeynəb o qədər təkrar elədi, bir dəstə xanımlardan başa düşdülər, tanıdılar ki, bu Əlinin qızı Zeynəbdir. Elə ki, yaxınlaşdılar xanım Zeynəbə, dedilər ki, xanımcan, axı günah səndədir də, biz səni baxanda görəndə tanımadıq, çünki yadımızdadır sən o vaxtlar Kufiyə gələndə çox izzətlə gələrdin. Sənin yanında bir qardaşın var idi, uca boylu qardaşın, o səni qoymazdı bu küçələrdən keçəsən. Xanım, nə cür sən bu xiyabandan, bu küçələrdən gəldin keçdin? Dedi, ay Kufəlilər, sizi an verirəm Allaha, siz ki daş deyirsiniz, ha, siz ki bizə baxırsınız, ha, qardaşım Əbbasın başı orada nizədə gözlərin yox. Birdən gözləri sataşdı xanımın qucağında körpüyə. Dedilər, xanım, bu körpə ki sənin qucağındadır. Allah, bunu ver bizə, bunun gözlərinə bax. Allah, nə gözəl gözləri var. Xanım, bunu ver biz aparaq evimizə. Bunun saçı tozlanıb, tozun torpağın təmizləyək, ətəyin təmizləyək. Hər dedicə ki, xanım, ver bunu bizə, xanım ikəlli yapışdı, rüqəyyəni bıraqmır. Rüqəyyəni bıraqmır Allah. Qayıtdı, dedi, yox, mən bunu vermərəm, bu qardaşım Hüseynin əmanətidir. İndi xeymələri yandırıblar, əzizlərim, sözüm bitdi. İndi yanıq bir dənə xanım xeymə tapıb, hamını yığır ora. Gecənin bir vaxtı xanım haldan gedib, bir anlıq röyaya getmişdi xanım. Birdən baxdı, hər aylanda, diqqət edin, hər xanım yuxudan aylanda başlayır körpələri saymağa. Körpələri saymağa Allah nə bada birdən, məsələn, körpələrdən qaranlıqda qalar. Baxdı, gördü, Allahu Əkbər, rüqəyyə yoxdur. Başladı ağlamağa, Allah mən Hüseynə nə cavab verirəm, Hüseynin əmanəti, rüqəyyə yoxdur. Gəzə-gəzə, əlinə bir ağacı, qəhrəmanı Kərbəla. Gördü Allah, bir az kənardan bir dənə nalə səsi gəlir, inilti səsi gəlir. Yaxınlaşdı, qaranlıqdır. Gördü Allah, rüqəyyə əyləşib, o qovdalda şikayət edir. Xanım Zeynəb deyir, qulaq asam, görəm ələ, rüqəyyə məndən şikayət eləmir Hüseynə. Gördüm, deyir ki, atacan, səndən sonra bilirsən bizi neynədilər? Ata, evimizi yandırdılar. Ata, səndən sonra ata, bizi döydülər. Allah, ata, səndən sonra bizə şallaq vurdular. Ata, əllərimin güvərdisinə bax, ata. Ata, səndən sonra bizə su vermədilər. Ata, səndən sonra bilirsən nə oldu? Ata, elə ki, xeymiyə od vurdular. Xeymiyə od vuranda mən qaçdım. Qaçdım çölə, qışqırdım, əmməmi çağıram. Gördüm Allah bir nəfər atla gəlir üstümə. Gəldi, ata mənə çatanda, bilirsən nə dedim? Dedim, ey gələn, sən müsəlmansan, dedi, hə, müsəlmanam. Dedim, ey gələn müsəlman, sən Quran oxuyansan, dedi, hə, Quran oxuyanam. Dedim, səni ad verirəm Allaha, Quranda heç oxumusan? Allah buyurur, yetimlərə nəvaziş eləyir. Dedi, oxumuşam. Dedim, mən də yetiməm, nə olar, mənə də nəvaziş eləyir.
Dedey Hüseyin'in balaca nazlı dil yandıran kızı. Mən sənə su gətirmişəm, al bu sudan sirab ol. Ata, suyu aldım belə, bağdım hara, gözüm gəzdi Əli Əsgər qardaşımı. Ha, gəzdim Əli Əsgəri görmədim. Amma istədim ata o sudan içəm. Tək Əbəlfəz o sudan içməyib, əlinə doldurub atmayıb, vaxtında deyəcəm. Rüqəyyə də əlində cam suya baxdı. Allah körpə bir dənə uşaq susuzdur, ciyəri yanır, tez su istəyə baxı. Su istəməkliyim danışacam sənə, inşallah başqa vaxt. İndi su ürəyi istəyir, indi suya baxır. Ravi deyir ki, rivayətdə də gəlib, gördüm Rüqəyyə sudan içmədi. Rüqəyyə deyir, ata suya baxdım, suyu istədim, içəm, amma içmədim. Niyə? Dedim, su Əsgərdən sonra səni içmərəm. Əli Əkbərimdən sonra səni içmərəm. Atamdan sonra səni içmərəm.